Biz başladık çöreğimizi pişirmeye. Hal-hazırda keçirin pekarın içine. Kəlbəcər rayonunda ilk dəfə hərbiçilərimizi təmin etmək üçün susqalıq gücü 4 ton olan çörək çəki. Allah bərəkət versin, Allah xeyir versin. Keçirimizin gündələr kəsilib, xəmirlər yoğurulub, indi verilibdir peçə. Qəşək çıxır çörəyimiz. Çıxmağına haradasa 8 dəqiqə qalır. 8 dəqiqə 30 saniyədən sonra çörək çıxır. Gördüyük, görək. Birinci buraxılışdır, nətər çıxır.